İki gündür ölkə gündəmini zəbt edən Şəhid xanımı yazılan maşın mənim qızımın maşınıdır. O, Naxçıvan xüsusi təyinatının kəşfiyyat komandiri Şəhid kapitan Rəşad Əliyevin həyat yoldaşıdır. Bu şəkildə qeyri-adi nə var? Bu sözləri Az Xəbər Koma açıqlamasında Şəhid Rəşad Əliyevin qaynatası Savalan Cəfərov deyib. O, sosial şəbəkədə yazılan və tənqid olunan Şəhid xanımı başlıqlı fotoya sərt reaksiya verib. Qızımın iki körpə uşağı atasız qalıb. Yoldaşı 2-ci Qarabağ müharibəsində şəhid olub. Ona maşın almaq yoldaşının vəsiyyəti idi, həm də iki körpəni bağçaya, məktəbə aparmaq üçün maşın lazım idi. O deyib ki, qızı narahat olduğu üçün maşının üzərinə həmin sözlər yazılıb. Bir gün qızım mənə dedi ki, ata özümü narahat hiss edirəm. Başa düşdüm ki, cəmiyyətimizdə şərəfsiz insanlar var və ona görə də şəhidin şəklini maşına vurmaq istədik. Sonra isə qohum əqraba dedi ki, maşın çirklənəndə bu şəhidə hörmətsizlik olacaq. Nə vaxtsa da bozaracaq, ən yaxşısı Şəhid xanımı yazmaqdır. Elə o vaxtdan da yazdırmış. Savalan Cəfərov fotonu çəkib paylaşanları da qınayıb. İki gün öncə biz rayona gələndə bulvar tərəfdə kimsə bu fotonu çəkib pis formada paylaşmışdı. Eynək aləmi adda TikTokda səhifədə paylaşılmışdı. Sonra da üzr istəyirəm ifadəmə görə başqa şərəfsiz səhifələr götürüb maşını paylaşıb. Bunu edən insanın vicdanı yoxdur. Qızım nə pis iş görüb ki, onu bu formada paylaşırlar. Qızım iki gündür ki depressiyadadır. Onu bu hala salanlara Allaha tapşırıram.